Son illər mülküsündə mübahisələrin sayı durmadan artır. Yaxın qohumlar və qonşular arasında mülk davaları ilə bərabər alqı-satqı zamanı yaranan problemlərin də sayında artım müşahidə olunur. Elə Gülnar Novruzovanın da şikayəti bu yöndədir. Belə ki, onlar 2014-cü ilin noyabrında alqı-satqı yolu ilə yaşadıqları Nizami rayonu İbrahim Əbilov küçəsi 114 ünvanında yerləşən yaşayış evinin ikinci mərtəbəsini Famil Abbasova satıblar. Qanlı formada aparılan sövdələşməyə əsasən 20 kvadrat metrlik əraziyə görə Famil Abbasov onlara 5500 manat pul ödəməli olduğu halda 3000 manat verərək yerdə qalan məbləği də ödəyəcəyini bildirib. Elə narazılıq və problemlər də bundan sonra başlayıb. Gülnar Novruzovanın dediyinə görə adı çəkilən şəxs üstündən xeyli müddət keçməsinə baxmayaraq onlara vəd edilən pulu ödəmir. Bununla bağlı mülki məhkəməyə müraciət etmək istəsə də Famil Abbasov notarial qaydada təsdiq edilmiş ərizə verərək məsələnin tezliklə yoluna qoyacağını bildirib. 26-11-ci ayda elə bil ki 41 nömrəli JK mühəndisi olaraq Famil müəllim elə bil ki yoldaşım ona təklif elədi ki, dam üstü satılır da, istəyirsinizsə məndə də var. Özü də hal-hazırda xəstə idi onda. İmkansızlıqdan bizə dedi ki, hamı satan kimi bizə sataq. Hələ bir ki, 2014-cü ildə biz ona satdıq. 20 kvadrat alqı satqı ilə qanunun 14 nömrə notariusu təsdiqlənmiş reyestrdən keçməklə. O, elə bir ki, 20 kvadratı çıxmamaq şərtinin də. Hal-hazır elə bir ki, biz onu buradan elə bir ki, götürək, alqı satqı eləyək. Mən kupça çıxardım, amma kupçadan, şeydən, kvadratdan çıxmamaq şərtinlə. O isə bizim 20 kvadratın dalına keçdi. Hal-hazırdakı boynunu almırdı. Axırıncı evin məhkəmədə aldı ki, mən onu bərfa elədim. Ora əvvəl bizim sökülmüş evimiz olub da, elə bir ki, onu bərfa eləyib. Çünki dam kimi yox. 20 kvadratın pulunu verib? Yox, 20 kvadratın pulundakı 5500 yazdırıb, alqı-satqı müqaviləsi əlimdə 3000 pul verib. Yəni ki, lazım olsa şahidlər də var 2014-cü ildə. 2015-ci ildə Joran bərfa eləyib bitkəndən sonra dedi, otağım balacadır, yəni ki, yan sahələrində biraz böyüdüm də, tikim. Dedi, hə, nə olar? Dedi, onda pulunu verərəm də, yəni ki, kvadratdır da o da. Halbuki biz, o, elə bir ki, biz qaynanamın evinin üstü 17 kvadrat yarıma yaxındır, heç 20 deyiləmir. Nəysə də o 20 kvadrat getdi. Qıraq başlar bir 10-15 kvadratda əlavə tikirlər aparıb. O tikirlər vaxtı da yoldaşım ona razılıq verir ki, deyik, amma razılaşmayla da pulumuzu verərsən. Dedi ki, yaxşı. Nəysə, yaxşı, yaxşı, gəldi, çıxdı 2015-ci ilin, haradasa 20-si idi ya... 18-i idi. Nəsə mübahisəmiz oldu pul üstündə. Düşdü polis bölməsinə, 102 xidmətinə. Orada 102 xidmətinə düşəndən sonra 102 xidmət dedi, mülki məsələdir, məhkəməyə verin. Onu mən məhkəməyə də qoymadı verməyə. Getdi, mənə belə bir ərizə də aldı, gətirdi. Xahiş edirəm, çəkəsiniz bunu da yaxşı surətdə ki, bəli, sizə belə bu məbləğdə pul ödəniləcək, amma kim tərəfindən necə ödəniləcək, kim verəcək, o yazılmayıb da. Buna mən araşdırma apardım, dedilər ki, bu reyestrdən keçmiş qanuni sənəddir, yəni məhkəmədə vermişəm. Bugünə qədər də qarşı tərəfin sözünü tutmadığını deyən şikayətçi pullarının verilmədiyi təqdirdə alqı satqının ləğv edilib, ərazidə aparılan tikilinin sökülməsini istəyir. Belə olan halda isə Famil Abbasovun onları evi yandıracağı ilə hədələdiyini deyir. Problemlə bağlı polisə şikayət etdiyini bildirən Gülnar Novruzova hələ ki qanuni tədbirin görülmədiyini söyləyir. Hətta məhkəmənin də işə lazımınca baxmadığından şikayətçidir. İndi də deyirik ki, ya bizim kvadratı qaytar, ya bizim pulumuzu ver, ya da sökülsün. Yəni tələblərimiz. Ya pulumuzu versin. Ya pulumuzu versin. Tikdiyi 15, 16, 17 kvadrat əlavələr. Harsa bir 17 kvadrata yaxın var, 15 kvadrata yaxın var da. Yəni ölçməmişəm, amma bilirəm ki, təxmin belədir. Ya mən pulumu versin, ya kvadratımı qaytarsın kupçama, 17 kvadratımı geçsin, salsın mən kupçama, notariusu təsdiqləsin. Ya da mən pulumu versin 1500-dən. Söküntüyə gedən ərazidir. Hal-hazırda bildiyiniz kimi təzə bazarın yanı, 44 nömrəli məktəbin yanı, arxası bütün gedib söküntüyə. İndi 1 ilə, 2 ilə, 1 aya, 3 aya burada gedəsidir. Ha, ikinci də dəfələrlə mən hələ qorxu gəlib ki, evi yandıraram. Qazı o açıq qoydu, dedi ki, açıq qoymamışam. Mən də zəng elədim evdən yoldaşına, səsini yazdı ev telefonu. Sahə müvəkkəlimiz Xanlar müəllimə zəng elədim, səs yazsın da ona telefon vasitəsini eşitdirdim. Ondan sonra boynuna aldı ki, hə, yoldaşım gəlib gedib. Bu belə dələduzluqlarla maşinliklə məşğurdu. Ona heç bir qanuni tədbir görülmədi. Sadəcə dedilər ki, cərimə olunacaq, cərimə yazılacaq. O da hələ sözün düzü nə yazılı, nə yazılmadı, onu da mənə bildirən olmadı. Məhkəməyə vermişik, məhkəmə də neçə gündür, məhkəmə də sözün düzü baxmadı, mənim heç xoşuma gəlmədi hakim. Çünki ikinci dəfə getdim, mən ona tələblərimi bildirdim ki, ya icra, hə icra nümayəndəsi, indi ekspertizə göndərəcək, ekspertizə icrası, heç kəs gəlməyib. Bu necə məhkəmə ola bilər? Üçü məhkəmədən gör bir 5 gün, 6 gündür, bir həftədir keçib, hələ məhkəmədən bir nəfər gəlib heç nə tədbiri görmür.